Omsuz da bu problemi indi bilirsiniz çox geniş şəkildə müzakirə olundu. Demək olar ki hər gün beynəlxalq mətbuatda Azərbaycanın insan haqlarının, demokratiyanın, məsələ bu gedən proseslər haqqında tənqidi məqalələr hər gün çap olunur. Və bu artıq hər gün hansısa bir qırmızı xətti keçək-keçə gətirir. Məsələ burasındadır ki, Azərbaycan Qərb üçün həmişə belə deyək də lazımlı ölkə olub. Belə həm istər onun ə, deməli təhlükəsizlik məsələləri olsun, istər ə, enerji məsələləri olsun. İstər Azərbaycanın bir nümunə olması, bir sekulyar dünyəvi nümunə olması, digər müsəlman ölkələri üçün, region üçün olması. Bu həmişə bilirsiniz Qərbdə maraqdır və çox Marağlı olublar ə, Azərbaycanla münasibətlərin genişləndirilməsinə. Hə? Amma qərbin müəyyən dəyərləri var. Yəni ə, sözsüz ki, maraqlar da var və maraqlar heç yana atılmır, maraqlar həmişə var, amma maraqların özünün təmin olunması üçün həmişə dəyərlərə də ehtiyac olur. Çünki maraqlar bilirsən, biri, biri var, biri ilə gedib ə, söhbət eləyirsən, biznes edirsən, bilirsən ki, ə, deməli Allah da bilər, onunla biznes eləmək çətindir. Bir də var ki, bilirsən ki, sənin kimi o da təmiz adamdır və onunla biznes eləmək daha asandır. Və bunu təmin etməyə məyən qanunlar var, mənim qaydalar var, mənim prinsiplər var, mənim dəyərlər var. Və bu dəyərlərin yerdə olması olduqca vacib məsələdir. Sadəcə olaraq Azərbaycan son dövrdə bütün bu dəyərləri atıb kənara, hər şey deməli, atır və hesab edir ki, onun heç nə baş verə bilməz və o istədiyini davam elətdirə bilər. Bu Azərbaycan hökuməti məsuliyyəti ilə yanaşa biləcək məsələdir. Amma məlumdur ki, bu sonda Azərbaycana doğulan da ciddi problemlər gətirib çıxara bilər və biz də bu sadəcə məsələləri çatdırırıq ki, bu gedən proseslərin sonda nəticəsi hara gətirib çıxara bilər. Bu həm Azərbaycan xalqı üçün problem ola bilər, həm eyni zamanda tutaq ki, Qərb üçün problem ola bilər, həm region üçün ola bilər, həm də məsələ burasındadır ki, gələ hakimətin başında oturanların özü üçün problemlər var. Məsələ burasındadır ki, məsələn biz burada indi o məsələni müzakirə edirik. 2800 də bunlar efendən təq ki süzün radioyunu sonra ə, azadlıq radiosunu bibisini çıxardanda elə bir dillər ki qutardı. Bunlar bütün artıq nəzarətə aldılar. Birdən Facebook çıxdı və bütün bunların bu ə, hazırladığı plan əldən çıxdı. Eurovision keçiriləndə istəyirlər ki təq ki Azərbaycanın gözəl imici yaradın su və sairə. Amma bir eyni zamanda Azərbaycanda mövcud olan vəziyyət insanlarla vəziyyət de, beynəlxalq mətbuatda çıxdı. Çünki mətbuat dərhal Azərbaycana gəldi, maraq göstərdi, amma gəlib görəndə fasadı görür hər şey gözəldir. Orda çox şey yaxşı şeylər var. Amma eyni zamanda paralel olaraq bərbad şeyləri də görür və bunlar mediaya çıxır. İndi də Azərbaycan görünür bu Olimpiya oyunları ki var. Belə bizə desəm Avropa oyunları var. Ki, ona ki qar ona ona isti, onu, o istiqamətdə gedir. Orda istəyirdi ki o Eurovision da qarşısına çıxdığı tutaq ki o kängədi sradan çıxartsın. Buna görə də medianı tam sradan çıxarmaq ki ancaq bir bir mənbədən informasiya gətsin amma tam tərsidir bu günlər. Bilirsiniz ki, hər gün bir məqalə çıxır. Hər, hər həftə bir 2-3 dənə məqalə çıxır Azərbaycan da ağır vəziyyətdə. İndi Azərbaycan hökumətinə çatdırılan oydu ki, bu həmişə davam eləyə bilməz. Bu mexanizmdir. Bu mexanizm işə düşəndən sonra bunu artıq geri çəkmək də olmur. Neçə ildir biz 907-ni götürə bilmirik. Yəni bu mexanizm işə düşəndən sonra bunu artıq geri çə çə çəkilmək olmur. Amma çox adam bu mexanizmin işə düşməsini istəmir. Hər dəfə çatdırmaq, hər dəfə başa salmaq, hər dəfə inandırmaq istəyir. Amma görülür, əks tərəf nə isə o üzr istirəm, inanan yeri xarab olub. <laughs> Və nəticədə gətirib çıxara bizi çox ağrılı vəziyyətə və biz hamımız bunun da məqsədi həmin ağrılı vəziyyətin yaranmasının qarşısını almaqdır.